Salam əzab trienter. Bu gün, yəni 14 il tarixində Dövlət İmtahan Mərkəzindən 3-cü qruplar üçün keçirdiyi blok imtahanının ədəbiyyat suallarının izahına baxacağıq. İzahdan öncə qeyd etdim ki, yəni kanalımıza abunə olmağı da unutmursunuz. Əgər bu sualların PDF versiyasını əldə etmək istəyirsinizsə, yəni özünüz işləmək istəyirsinizsə, Telegram kanalımıza daxil olarsınız. Linkin aşağıda rəylər hissəsində qeyd edəcəm. Həmin yəni linkə daxil olaraq PDF-i görmüş olacaqsınız. Həmçinin işlədikdən sonra da elə qayıdıb izaha baxıb bizlə birlikdə öz variantlarınızı yoxlamış olarsınız. Başlayaq 61-ci sualdan. Nizami Gəncəvinin, yəni 61-dən ona görə başlayırıq ki, əvvəl Azərbaycan dili sualdır, tarixdir, sonra isə ədəbiyyatdır. Kanalımızda Azərbaycan dili həmçinin tarix suallarının da izahını görə bilərsiniz. 61-ci sual Nizami Gəncəvinin İskəndərnamə epopeyasının baş qəhrəmanı ilə bağlı klaster tamamlayabilən fikirləri müəyyən edin. Yəni İskəndərnamənin baş qəhrəmanı kimdir? İskəndərdir. Bununla bağlı doğru fikirlər tapmalıyıq. Biz Dil Niqmaşdan təlim-tərbiyə alır. Bu düz fikir kimi verilir. Düzdür. Yəni Niqmaş onun müəllimi idi qüsursuz bir insan kimi təqdim edilir. Baxın, bu fitir səhvdir. Niyə görə səhvdir? Çünki Nizami Gəncəvi öz qəhrəmanını ideallaşdırsa da, onun qüsurlarını da göstərməkdən çəkinmir. Çünki onun ə, orada filosoflarla davranışı, yəni danışığı, onun ə, belə deyim ki, Ə, ideal insanla, yəni yaxşı bir insan olmaqla yanaşı, qüsurlarının olduğunu da göstərirdi. Ona görə bir səf fikirdi. Getdiyi bütün ölkələrdə ədə, ədalətin bəqrara olunmasına çalışır. Bu doğru fikirdi. Yəni belə deyəndə məzlumların hüquqlarının müdafiəsisi kimi çıxış edir burada. Günahsız insanları, gücsüz insanların yanında olur. Düzdür. Ən yaxın sərkərdəsinin Nişabənin sarayına elçi kimi göndərir. Bu səf fikirdi. Niyə görə? Ən yaxın sərkərdəsinin yox, elə Nişabənin sarayına özü ikinci qismində gedir. Yəni özə gedir, Sərcəddəsin göndərmir. Müşabə ilə əhd-pəyman bağladıqdan sonra Bərdədən ayrılır. O nüşabəyin cəsarətinə heyran olur. Yəni onun Bərdəyə dəyməyəcəyini qeyd edir. Hətta nüşabəylə də əhd-pəyman bağlayır və Bərdəni tərk edir. Düz fitirdə Darə ilə qarşılaşanda onu Hindli Quldur adlandırır. Hindli Quldur məsələsi Nizami Gəncəvinin Sultan Səncər və Qarı əsərinə aiddir. Yəni orada keçiriscəndərnaməsində qeyd olunmur. Doğru fitirləri istədiyü üçün cavab olur 2 4 o da olur B variantı. Baxaq 62-ci suala. Bu xüsiyyətlərdən biri Mirzə Fətəli Axundzadənin Müseyjordan və Derviş məstəli şah əsərində Şahbaz bəyə aid edilə bilməz. Onun simasında yeni fikirlə gənclər təsvir olunur. Yəni Marifçi gənclərdən söhbət gedir, düzdür. Fransız dilini öyrənmək istirdi. Bəli, düzdür. Şahbazbəy türk, fars, ərəb, rus dillərini bilirdi. Amma fransız dilini öyrənmək istirir. Çünki o qeyd edir ki, Allah verdi, verdi bəy nə oğlu tar verdi, bəy Varşavada, yəni franç dilini öyrəndiyi üçün hər məclisdə məndən hörmətlidir. Yəni mən də hörmətli, hər məclisdə hörmətli olmaq istəyirəm. Adsan sahibi olmaq istəyirəm. Ona görə də fransız dilini öyrənmək istəyir. Düzdür. Adsan qazanmaq arzusundaydı, doğrudur. Bütün ömrünü Fransa'da keçirmək fikrindədir bütün ömrünü fransızda keçirmək keçirməyi düşünmür çünki burada e, nişanlanmışdı şərəf insə ilə orada e, belə deyim də e, gedib fransız dilini öyrənib yəni Fransız dilini bildikdən sonra qayıtmaq fikrində idi ki, burada adsan sahibi olsun. Yəni orada qalmaq istəmirdi bütün övrü boy. Türk, fars, ərəb, rus dillərini öyrəmişdi. Bəli, bunları bilirdi, bitdik fransız dilini öyrənmək istəyirdi. Nöqtələrin yerinə uyğun olmayan fikirləri müəyyən edin. Anarın keçən ilin son gecəsi pyesində eynəhli çiçək. Buna aid biz doğru fikirləri tapmalıyıq. Baxaq. Qocalanda insanın tək dostunun televizor olacağını düşünür. Bəli, hətta bunu həm də ə, belə deyimdə həm də xanım da deyir, qeyd edir, o qutu var, deyir, o qutudan deyir bəlkə açırs. Deyir, insanın bu vaxtda insanın ən böyük dostu o olur. Yəni insana bir o qalır. Yəni söhbət televizordur. Dan gedir ki, yəni deyir, uşaqlardır, heç kimdir sənin ətrafında olmur, sənə qalan o televizor olur. Bu düz fikirdir. Bizdən isə aid olmayan fikir istəyir. Ona görə biri çıxdıq. Yeni ili övladları ilə birlikdə keçirmək keçirməyə, arz keçirməyə arzuluyur. Xeyr. Hətta o övladlarını vəfasız adlandırır. Bütün övladları ilə adlandırır ki, e, yəni deyir, nə qədər Gədirbilan övəd deyir, yoxdur. Hamsi deyir, uşaqlıqda quzu kimi olur, böyüyəndə deyir, ya xulqan olacaqlar, ya deyir, tutub basacaqlar onları dama, üzünü də görməyəcəksən. Oxutdurub adam eləyəndə də deyir, səni saymayacaqlar, bəyənməyəcəklər deyir ki, yəni məndən eyni səviyyədə değsənsə, sözümüz tutmur. Ona görə də, yəni bu fikirlər onun üçün değildi. İki səf fikirdi. Tək yaşadığı üçün bayramı iş başında keçirməkdən məmnundu, məmnun değildi əndə yəni, tamaxt kef tamaxtaddı. Məndə deyir, bu teleqramları paylayıram. E, narazı idi bir növ. İcidə səfdi. Sadə bu onun işi idi deyə edirdi. Maddi aslılıqları qalmadığıda bütün övladlarım bütün övladlarının valideynlərindən üz döndərdiyini iddia edir. Düz deyir, deyir, nə qədər uşaqdılarsa sənin yanındadılar. Elə ki, deyir ağızları çörəyə çatdı. Yəni çörəy qazana bildilər. Artıq desəndən aslı değillər və deyir sənin yanında qalmırlar, səndən üz döndərilər. Bu düz fikirdə. Ona görə dəördə çıxdıq. Yeni ili Telegram gətirdiyi qadının evində qarşılayır. Həmədə xanımı xeyr. Çünki Həmədə xanım ona qeyd edir ki, qal deyir, yox. Mən ə, çay içətdədir deyir, yeni ilə qədər, yəni artıq təzə il gəlinə qədər mən bu Telegramları paylaşmalıyam. Düzdür, oturur, çay içir, amma o gedəndən sonra hələ ki yeni il gəlir, yəni yeni il gəlir. Yəni oturmur, hətta o da yemək təklif eləyir, yemir. Ona görə beş səf fikirdə Həmədə xanımın evində olur, amma yeni il orada qarşılamır. Bunu yadda saxlayın. 235 təcə Telegrama aparır verə və onla söhbət edir. Səfcir 235də vənd diaqramını əsasən uyğunluğu müəyyən edin. Hər il mülahəfə nah vaqifin e, deməli yaradılan müraciət edirlər. Üz yanında tökülübdür tel nazik, sinə meyd, zülf pərişan, bel nazik. Baxın nazik, nazik qafiyəsi necədir? Ağız nazik, dodaq nazik, dil nazik, ağ əllərin əlvan hənadan pəri. A a a b formasında qafiyələnib. Öz adı da yoxdusa, demək bu qoşmanın son bəndidir. Pəri qoşma e, daha doğrusu son nə idi? Orta bəndidir. Əgər e, belə deyim ABVB şəklində qafiyələnirsəydi bilərdi ki, qoşmanın iç bəndidir. Əgər sonda vaqif e, öz adını, təxəllüsünü işlətsəydi bilərdi ki, son bəndidir. Görürsüz, nə e, qafiyəsi birinci bəndə uyğun gəlir, nə də adını işlətmədiyi üçün bilirik ki, bu orta bənddir. Ucu əşrəfli bulud kimi saç Dar cərdəndə hər hürri bir qulaç, kələğə əlvan qəsəbə qığığac, altından cunası hayfçı yoxdur b. Bu da görürsüz A A A B formasındadır və öz adını qeyd etmədiyin üçün bu da bilirik ki, orta bənddir. 1-ci bəndin qafiyə quruluşuna uyğun deyil. Adı da olmadığı üçün bilirik ki, orta bənddir. Hər ikisi orta bənddir. Baxın, digər A variantında sujet xətti yoxdur. Təhili çiçirik nöqtədədir və sujet xətti yoxdur. Ümumiyyətlə Vaqifin əsərlərində sujet xətti axtarmayın. E, İciyə yazdığım A ortaq fikirdir bu. Təcrürdən istifadə edilmişdir. Baxaq Burda haifc yoxdur, burda da pəri rədifdir. Bütün beyt, bəndlərdə təkrər olunur. Bu heç bunlar rədifdir. Amma bura baxın, tel naziq, bel naziq, dil naziq. Naziq sözü burada təkrirdir. Ona görə birə b yazacaq. Səfən bəzən təkrirnə rədifi izah eləyəndə müəllimlər qısa konkret şəkildə deyirlər ki, qafiyədən sonra təkrarlanırsa bunu götürürsüz rədif. Yox, sadəcə sözlər təkrir olunursa bunu götürürsüz təkrir. Bu cür yanaşma yanlışdır. Rədif hər bəitdə rəsdə dir. Hər bənddə rəs gəlir. Məsələn, baxın, pəri düzdür. Qafiyədən sonra təkrarlanır. Rədif qaydası budur. Qafiyədən sonra təkrarlanır, amma hər bənddə, hər bəytdə uyğundur. Çünki ə, belə demdə rədifin orada işlənməsi şeirə təsir edir. Amma burada nazik sözünün işlənməsinin şeirə təsiri yoxdur. Rədifin təsiri var. Eləcə də baxın, haifc yoxdur. Cədqə. Eləcə də haifc yoxdurun. İşlənməsinin şeirə təsiri var. Ə, yəni şedilə hayf ki, yoxdur adı, adı rədiflə rədif əsasında adlandırılır. Eyəc pəri həmçində hayf ki, yoxdur. Amma burada sırf nazik sözü bir bətdə müəyyən bir hissədə təkrar olunur. Ona görə məhz bu təkcir adlandırılır. Yəni təkcir elə də şeirə təsir etmir. Baxmın ki qafiyədən sonra təkrarlanır. Bəli, təkcir də qafiyədən sonra təkrarlanə bilər. Ona görə bir b-dir. 1-ci misrada təşbih işlənmişdir. Üz yanında tökülübdür tel nazir. Burada 1-ci e, misrada təşbih. Ucu əşrəfli bulud kimi saçlar. Baxın bulud kimi saç. Hə, baxın, CHP ikinci şeirin birinci misrasına aiddir. Bura yazdıq C variantı. Adlaşdırmadan istifadə edib. Adlaşdırma nədir? Metonimiyadır. E, bəndlərdə metonimiyadan istifadə olunmuyor. Qoşmanın orta bəndidir. Hər ikisi qoşmanın orta bəndi olduğu üçün bura bir dənə E yazdıq. Demək 1B 2AE 3C. O da olur D variantı. Sonra 65-ci sualın izahına baxaq. Cədidəzm Şirvaninin Cuşkıl əsərinə aid yanlış fikri müəyyən edin. Baxaq. Müəllif öz fikrini sübut etmək üçün dini şəxsiyyətlərin adını çəkir. Bu düz fikirdir. Yəni şeirdə görürsüz ki, İsa peyğəmbərdir, Davud peyğəmbərdir, onların adları çəkilir. Məsələn deyir, "Ləhnə Davud eləməz, növ və cəmadətə əsər." Sonra deyir, "Tut bərabər də Məsaya -yə, müğənnidəmrə." Yəni İsa peyğəmbər, Davud peyğəmbərin adı çəkilir. Tariq qadağan olunmuş adət Alət adlandırmaq böhtan hesab edilir. Doğrudur. Məsələn, orada deyir ki, tarla bağlı olan fəndə qeyd edir. Gəlin yadımıza salaq. Deyir, hə, Zahidə, Zahidə, Tanrıya bax, məclisi irfandır bu. Tari əsbab-ı mənahid demə, böhtandır bu. Yəni deyir, ey Zahid, Allah'a bax, bu irfan məclisidir. Tarıq qadağan olunmuş alət sayma, bu böhtandır də sütədə bə, yəni son bənddə bunu qeyd edir. Sonra Davudun təsirli səsinin canlılara da, cansızlara da təsir etdiyini bildirməklə musiqinin qüdrəti vurğulanır. Cavab C variantıdır. Niyə görə? Orda qeyd edir ki, kim ki zövq ehli deyil, onu hesab elə Həcər. Ləhnə Davud eləməz növü cəmadətə əsər. E, deyir ki, yəni e, musiqi məclisindəki, ümumiyyətlə o bənddə necə deyirlər? Zövq ehli olmayanı daş hesab elə zövqəhli olmayanı daş hesab elə. Davudun gözəl təsirli səsi cansız əşyalara təsir etməz. Yəni burada cansızdır, canlılardan söhbət getmir. Yəni sırf bəndin özündə ə, Davudun səsinin cansızlara təsir etmədiyi vurğulanır. Ona görə C yanlışdır. Şair insanları neyin səsindən, tarın nğıməsindən ağaca olmağa çağırır. Bu da doğru fikirdir. Deyir ə, Cuşgül eyçi bilirsən özü vaqif etər acahol gör ki nədir naleyni nəğməy tar. Düzdür. Musiqinin sirlərinə bələd olmaq üçün qəflət pambığının qulaqdan çıxarılmasının vacibliyi bildirilir. Bu da doğrudur. Huş ilə cuş edə hər kimsə gedər huşundan pambey qəfləti çək sən də xan cuşindən. Yəni deyir hər kim diqqətlə qulaq assa huşunu itirər, sən də bu qəflət pambığını qulağından çıxar ta ki gizli sirlərdən faydalanmış olsan yedə getdi. Cavab olur C variantı. Aşıq yaradıcılığı ilə bağlı səhv fikri müəyyən edin. Qoşma gəraylı bayatı aşıq ə, aşıqların ən çox müraciət etdiyi janrlardır. Bu doğru fikirdir. Bizdən nə istirsə səhv fikri istəyir. Aşıq yaradıcılığının məsulü olan Aşık gərib qəhrəmanlıq dastanıdır, qəhrəmanlıq yox, məhəbbət dastanıdır. Ona görə B variantı yanlışdır. Bu sənətlə məşğul olanları keçmişdə dədə, ozan və varsaq adlandırırlar, izahda qeyd etmişdik. İfaçı aşıqlar aşiq sənətinin yaşanmasına, yayılmasına əhəmiyyətli xidmət göstərmişdir, çünki olanı yayırlar, olanı oxuyurlar, düzdür. Məsələn Aşık Abbas Tufarqanlı kimi, Aşık Şəmşir kimi e, sənətçilər yaradır, yaradıcı aşıqlar olur. İfaçılar da ifa edərək onu yayırlar və aşıq sənətinin yayılmasında əhəmiyyətli xidmətləri olur. Aşıq Abbas Tufarqanlı, Şəmtir yaradıcıdır, düzdür. İfaçı aşıqlarımız hansılar idi? Kodla yaddımıza saxlamışıq. Kəs kodu ilə Kamandar, Aşıq Kamandar, Aşıq Əmra, Hüseyn Saraclı. Bunlar ifaçıdır, qalanlar yaradıcı aşıqlar idi. Sonra Mirzə İbrahimovun Gələcək gün əsərinə əsasən düzgün səbəb nəticə əlaqəsini müəyyən edəm. Firudın məlçanəsində yaşadıkları Ərbabın oğlu ilə dalaşır. Nəticədə nə olur? Firudun atasını işdən çıxarırlar və evdən qovurlar. Düzdür. Birə A uyğundur. Atası Firudunu cəzalandırmaq üçün onu Tehrana göndərir? Yox, Ərbab adamları Firudunu həbsə səf fikirdi. Firudun nəticədə veribci Firudunun cəzalandırılmasına göstəriş verir. Firud nə üçün cəzalandırılır? Yəni cəzalandırılmasının əsas səbəbi nə idi? Völcüyə etiraz etdiyi üçün. Başqa. Firudun taxtının dəcin onun tərəfindən pozulduğunu bildirir. Yox. Musa çiçini cinayətkar hesab elirlər. Musa çiçi də yenə qorxusundan e, and içmir, amma Firudun qarşısına keçir və hətta Elin Qurana basır ki, mən deyir, keçəndə ayağım ilişdi, deyir, dəcin üstə üzərinə yıxıldım, ona görə də dəc pozuldu. Onda heç nə demirlər. Sadəcə Firudun daha sonradan yenə başlayır danışmağa ki, bəs e, cəmaatı aldadırsa, cəmaat əziyyət çəkir. Yəni düzgün bölmürsüz. Bölcüyə itirazını etdiyi üçün başdıyırlar. Yəni onu cəzalandırmaq üçün göstəriş verirlər. Yəni orada Firudun deyir ki, torpaq sizindir 1 pay, su sizindir 2 pay, mal sizindir 3 pay. Toxum bizim toxum bizimdir 1 pay. Bax bu əl, bu zəhmət bizimdir deyir. Bu da 1 pay elədi deyir 2 pay. Deməli dey 5də 3-ü sizindir, 5də ikisi də bizimdir belə bölünməsini deyir istəyir amma onlarda razı olmur. Yəni qısası 2-yə də uyğun olur C. 1-ə A, 2-yə C. E variantı. E, diqqətli olun bax A variantında elə veriblər. 1-ə A, 2-yə B yox. E variantı cavab. Sonra Məhəmməd Füzulinin Leyli və Məcnun əsərindəki obrazlarla bağlı uyğunluğu müəyyən edin. Məcnun, Leyli və Leylinin anası obrazlarımız budur. Dünyaya gəldiyi gündən qəm və eşq ehli olduğu bilinir. Elə Məcnun ağlaya-ağlaya dünyaya gəlməsi, ona görə 1-ə aiddir A variantı. Qız ona məcbur ona verməyə bir şərtlə razı olur ki, o sevdasından əl çəksin. Bu Leylinin atasına aiddir. Amma Leylinin atası haqqında heç bir məlumat yoxdur, verilməyibdi. Atası adı yazılmayıbdi. Daha doğrusu burada. İstəyini heç kimə, hətta anasına da bildirmir, sevgisini gizli saxlayır. Bu Leyliyə aid xüsiyyətdir. 2. Onun fikrincə aşiqlik qıza layiq bir iş deyil. Bu ailənin namusu üçün təhlükəlidir. Bu Leylinin anasına aidddir. Üçüncü tərsi əxlaq və davranış normalarından fərqli baxışı onu cəmiyyətdən uzaqlaşmaya sövq edir. Cəmiyyətdən uzaqlaşan kim idi? Məcnun. Bu da olur 1. Yəni Məcnun təbiətə səhraya üstdür. 1 A, 2 e, C, 3 D. O da olur D variantı. Daha sonra Nəcəb bəy Vəzirovun Müsbət Fəhrəddin əsəri ilə bağlı uyğunsuzluğu müəyyən edin. Demə ola Kəril Düşən əsərlərindən də 69. Fəhrəddin bəyin qatilini öldürür Hacı Murad. Bu doğru fikirdir. Yəni Fəhrəddin bəyin qatili kimi idi Əhməd. Əhməd e, yəni tüfəngi alır, Fəhrəddini vurur. Hacı Murad hay həşir salandan sonra düşür Əhmədin arxasıcə, gəlir hətta Fəhrəddinə deyir ki, yəni səni bu hala salanın artıq cəhənnəmli yetdi. Yəni öldürür. Düz fikirdir bu. Bizdən səf istəyir. Biri çıxdıq. Fəhrəddin Cilə hücum planını eşidəndə atasına öz etirazını bildirir. Səadət xanım, e, demək, Gülbəhar eşidir, ondan sonra Səadət xanım da eşidtirir bunu və onlar Səadət xanım Hürün ananı çağırır, Fəhrəddinə xəbər göndərir. Atasına etirazını bildirir, burada səf fikirdir. Yəni o Fəhrəddinə xəbər göndərir ki, ehtiyatlı olsunlar. İki səf fikirdir. Fəhrəddin bəy ölüm ayağında olarkən onun sevgilisini çağırtır Şahmar bəy, Fəhrəddin özü Şahmarı çağırtdırır və e, demək Şahmarə qeyd edir ki, bildim Səadətə çağırın, yəni Səadətin adını deyir. Şahmar da tez deyir ki, yəni gəlin Səadətə çağırım bura. Ona görə 3 doğru fikirdir. Bizdən səhv istiyir. 3-ü çıxdıq. Daha sonra Rüstəm bəyin planlarının qarşısını almaq üçün, yəni bu sonda var, baxa bilərsiniz. Rüstəm bəyin planlarının qarşısını almaq üçün Hürün anənə Fəxrəddin cilə göndərir, Gülbəhər, Gülbəhər göndərmir. Səadət çağırıb göndərir. 4. Fəxrəddin bəyə bağçada qətlə yetirir. Vəli, Vəli yox, Əhməd. Ona görə 5 də səhvdir. 2 4 5 o da olur A variantı. Daha sonra Səməd Vurğunun Vaqif PS -si ilə bağlı hansı fikir doğrudur? Vidadi Cavadxan'ın sarayına dəvətini qəbul edir. Xeyr, öz cəmasına hətta o saraydan üstün sayır. Qəbul etmir. Eldarın dəstəsi döyüşərək əsirlikdə olan gürcülləri azad edir. E, gürcülləri Eldarın dəstəsi azad edəmir. Gürcülər özləri gəlirlər Eldarın dəstəsinin yanına. E, belə deyim də özləri orada qalıb kömək eləmək istəyirlər amma Eldar öz adamları ilə gürcüləri göndərir. Daha sonra da gürcülər köməyə gəlir hətta. Yəni gürcülər özləri qaçırlar. Belə səfitdir. İbrahim Xanla Eldarın birgə səy nəticəsində Qacarın qoşunu, belə deyilmi, gürcülərin qaçmasında orada qapçı rol oynayır. Araya çaxnaşma düşəndə qapçı qapını açıb onları buraxır. İbrahim Xanla Eldarın birgə səy nəticəsində Qacarın qoşunu məğlub odur. İbrahim Xan qaçıb getmişdir Dağıstan'a. Yox idi. Bu səftdə Vaqiflə yoxsul həyatı belə paylaşmağa hazır olan Xuraman İbrahim Xanın ələ getməyə məcbur edilir. Xeyr, yoxsul həyat yaşamaq istəmirdi. Hətta qorxur ki, birdən vəzilikdən çıxarar, bunlar kasıflar. Qacar Vaqifin sənətinin böyük qüdrətini e, etiraf edir. Bu düz fikirdir. Deyə bilərsiz ki, niyə Qacar Vaqifi öldürmək istiraxa? Düzdür, o Vaqifin sənətinin böyük olduğunu, yəni sənətinin böyük qüdrətini olduğunu qeyd edir. Düşünür hətta deyir orada. Amma görürsüz əgər Vaqifi o qüdrətli şah kimi saymasaydı niyə öz sarayına dəvət edərdi? O Vaqifə hətta sarayda yaşamağı təklif edir Vaqiflə görüşəndə Qacar və qeyd edir ki, amma səndən bir şərtim var ki, fars dilində yaz. O da deyir ki, farsların öz şairi var da, ona görə Firdovsi falan adını çəkir. O deyir ki, yox mən ana dildə yazacam yani. Oncura Vaqif qəbul etmir bunu. Qacar da əsəbləşir Vaqifdən intiqam almaq istəyir amma güdrətli o sənətkar olduğunu etiraf edir. Sonra 71-ci suala baxaq. Qazanbəy Nəoğlu Uruzbəyin dustağı olduğu boyda Kitabdədə Qürgü deposuna. Qazanxanın dilindən verilmiş parçada aydın olur. Oğul, oğul, ay oğul, səsimi eşid, sözümü dinlə. O kəfirin atdığı üç oxdan biri boşa çıxmaz, oxçusu olur, boşa çıxmaz oxçusu olur. Haydəmədən başlar kəsən cəladə olur. Adam ətindən qovurma edən aşpazı olur. Bu sən deyən düşmən deyil. Mən yerimdən qalxıb durum, böyük itib polad qılıncı mən çalım. Azğın dinli kafirdir başlarını kəsim. Burada aydın olur ki, dey düşmən ordusu sadə üstündür. Üstünliyindən qeyd etmir. Yəni Oğuzlar da düşmən ordusunda tipayət qədər var idi. Yəni sadə üstün olduğunu demir. Düşmən zalım və amansızdır. Bəli, çünki dey cəlladı olur, aşpazı olur, oxçusu olur. Əpələdin döxtüsü vurur, cəllad onu kəsir, aşpaz da yeməyənə bişirir. Bu mənada zalım olduğunu qeyd edir. Yəni deyir, heç kimə acımır. Qazanxanov tirincə oğlu düşmənin gücünü düzgün qiymətləndirmir, çünki oğlu döyüşə hazır olur və yəni düşməni bilən kimi deyir, mən də yəni döyüşəcəm. O da ilk dəfə idi deyə Qazanxan da deyir ki, sən düşməni elə-belə düşmən hesab eləmə, o rəmansız düşməndir. Yəni oğlu o düşmənin gücünü dərk etmədi, çünki Qazan onu başa salmağa çalışır. 3 də düzdür. 2 3 də cavab. Qazanxan düşmənin güclü gücü qarşısında acizdir. Heç vaxt, yəni Qazanxan olsun, hətta Çoroğlu olsun, onlar düşmənin gücü qarşısında acizdir. E, fikri olsa yanlış fikirdir. Sadəcə düşmənin də zəif olmadığını vurğulayır. Daha sonra Tırçın dil əsəri ilə bağlı deyil, səf fikri istildizdən. Şairliyin anadan gəlmə istedad olduğu vurğulanır. Bu düz fikirdir. Şair ola bilmərsən, anan doğmasa şair. Düzdür onu çıxdı. Türklərin dən başqa xalqların sənətçilərinin də bəhrələndiyi ifadə olunur. Düzdür, hətta deyir, Sabir kimi süfrəli şair pəxir olmaz. Öz sözlərini deyib bizdən alıblar sənətçilər. Yəni bəzi fars dili fars sənətçilər öz sözlərini bizdən alıblar deyir. Sabir kimi şair pəxil olmaz. Yəni de, onların yaradıcılığında bizdən sözlər var. İki düz fikirdir. Türklərin də belə deyim də bizim şairimiz Sabiri qeyd edir ki, yəni o Sabir Sabirdə başqa sənətçilərimiz də bunların ümumiyyətlə yaradıcılığında fars sözlərinin istifadəməsini istəmir amma fars dili sənətçilərinin bizim sözlərdən istifadə etməsi artıq şairi qürurlandırır. Ona görə 1-2 düzdür. Türklərin dilindən başqa dillərdə gəlmə sözlərdən istifadə edilmədiyinə nəzərə çatdırılır. Ə, türk dilində başqa dillərdən gəlmə sözlərdən istifadə edilmədiyi nəzərə çatdırılır. Yox, ə, burada deyir ki, öz ləfsini farsa, ərəbə qatmasa şair. Yəni burada ə, başqa sözlərdən istifadə olunması yox. O qeyd edir ki, istifadə eləməsin. Şair deyir, başqa dillə dildən olan sözlərdən istifadə etməsin. Öz şeirinə başqa sözləri qatmasın. Bunu demək istəyir. Sonra 3-ü çıxdı. Çox dil öyrənməyin şair üçün vacib olması fikri əksinin olması fikri əksini tapır. Xeyr, çox dil öyrənməsi şair üçün yox, şair deyir, öz dilində yazmalıdır. Başqa dillərə öz şeyinə qatmalı deyil. 3, 4 səf fikirdə. Sonra düzgün cavab, yəni 1, 2 doğru, 3, 4 səhv fikirdə. Amma çox qəşəng sualdı qruplar. Elervan diaqramına əsasən Cəlil Məmməd Qazadənin əsərləri ilə bağlı uyğunluğu müəyyən edin. Yaltaqlıq, rəzillik tənqid olunur. Hansını da Qurbanəli bəydə ona görə birə yazdığı anı. Nəsrlə yazılmışdı. Həm anamın kitabı, həm də Qurbanəli bəy nəsrlə yazılıb. Bura yazdığı B. Ziyalların soykökündən uzaqlaşmasının acınacaqlı nəticələri əks olunub. Bu anamın kitabında qardaşların simasında 3C Yəllə halını zorla rüşvət verməyə təhric edilməsi tənqil olunur. Rüşvətdən nə Qurban Əlibəydə, nə də Anamın kitabında danışılmır. Həyat hadisələri təkcəyə yolu ilə əks olunmuşdur. Təkcəyə odur ki, yəni epik növdə yazılıbdır. Anamın kitabı yoxsa Qurban Əlibəy epik növdə yazılıb. Qurban Əlibəy. Ona görə 1A, 2B, 3C. 1A, 2B, 3C od olur B variantı. Yalnızda saxlayın. Əgər desəydi ki, həyat hadisələri göstərmə yolu ilə çatdırılıb, göstərmə desə drama əsəri, yəni ananın kitabını götürəcəksiniz. Amma desə ki, həyat hadisələri tərənnümlə, bu zaman da lirik əsər götürəcəydiz. Lirik şeirləri Sora, Seyid Cavidin İblis əsərində hadisələrin baş vermə ardıcıllığını müəyyən edin. Arifin Xavəri qətlä yetdirməsi, göylərə qalxmaq istəyini ifadə etməsi, İbn Yəmni fşaydan sənədləri Rənadan alması, intihara cəhd etməsi, altınları necəld etdiyini Rənaya deməsi. Demək, öncə əsərin əvvəlində görürük ki, Arif narazıdır. Düzdür? Muharibələrdən və Allaha müraciət edərək onun göylərə qaldırmaq istədiyini ifadə edir. Birinci ikisi gəlir. Daha sonra, yəni birinci məclisdə budur. Ee, sonra belə deyim iblis e, bir dəfə yani onun gözünə görünür amma başqa qiyafədə görünür arifi yani iblis artıq arifi belə deyim də qaralır və onun başına da bəla gətirəcəyini gülür. Yəni Alfin ağlının başından alacağını qeyd edir. Daha sonra demək e, sonra ibn de Meyamın də arenadə bunlar gəlirlər. Ular xavərcilə gəlirlər. Elə Arif ibn Yəmini görəndən, əskəri görəndən gözü bulardan su içmir. Nə isə ibn Yəmin bunu bilir və Rənanı da aldadır. Ondan sonra Rəna ilə birlikdə gedirlər ibn Yəminin malikanasına. Orda Rənanı ağladıb, yəni Rənanı istəyirdi ibn Yəmin. Ona görə də Rənanın nikah kəstirmək istəyir. Bu zamanda yenə yəni buna Arif mane olur. Çünki Rəna sənədləri arifə verir İbn Yəmni ifşa edəcək sənədləri. Bunu iz e, iblisin izahında genli şəkildə toxunmuşam. Ona görə e, qısa şəkildə danışacağam. Yəni sənədləri arifə verir, hansı sənədlərdir? O sənədlərdə İbn Yəmnin yəni vətən xayını olduğu vurğulanmış. Təsərin özünə baxsanız görəcəksiniz. Çün çünki İbn Yəmnin yəni satqınlıq eləmişdi bir növ. Ona görə də qaçaq düşmüşdü. İbn Yəmni axtarırdılar. Demək, 3-dür cavab. 2-dən sonra 3 gəldi. Daha sonra baxaq. Ə, Hə, ondan sonra, yəni Arif bu sənədləri milislərlə, polislərlə birlikdə gətirir, o məclisin ortasında e, İbn Yəmnəyə təqdim edir. Ondan sonra polislər, milislər, yəni İbn Yəmnəyi də götürüb e, Ariflə birlikdə çıxıb gedirlər. E, sonra Rəna ilə, belə deyim, Vasif oradan çıxırlar. Yəni gedirlər və Xavərcilə gəlirlər. Xavərcilə gələndə də ondan sonra qeyd edirlər ki, yenə yəni, Vasif Meşe tərəf qaçır, cavb bunlar axtarışdadır da. Rəyana da evdə gizlənir və Arif bunların arxasınca gələndə Arif Xavərdən soruşur ki, bəs v birinci yəni Arif Xavər ilə danışır. Sadəcə Arif orada içir olduğu üçün Xavər də ona belə deyim də üzərinə getdiyi üçün əsəbləştdiyi üçün atasını çağırmağa gedir. Yəni orada ondan sonra Arif yenə içir. Xavər qayıdıb gələndən sonra yenə mübahisə edirlər və artıq Arif əsəblərini cəvrləyə bilmir və Xavəri qətlə yetirir. Yəni boğur öldürür. Bir gəlir daha sonra. Və Xavəri öldürəndən sonra da Rənanı, yəni düzdür, biraz çənərdə Rəyana görür amma Rəyana təbii ki bunları görməmişdi. Rəyana onu gizləndiyi yerdən çıxardır və birlikdə Rəyana ilə qaçırlar. Amma Birəna bilmir bu xəvərin qatilidir. Ondan sonra bu da yəni Rəyananı öldürəndən sonra iblis tərəfindən altın sahibi olmuşdu. Nəvrin silahı var idi. Rəna soruşur ki bu altınları necə əldə etmisən? O da altınları necə əldə etdiyini deyir. Yəni deyir bir dostumdan yəni pəncəmdə deyir öləm birindən qaldı mənə deyir bunlar. 5. Daha sonra ə, Vasif Rənaya babasının qatilini İbin Yəmli olduğunu vurğulayır. Rəna onunla belə deyim əhd pəyman bağlayacağını qeyd edir. Çünki deyir mənim sözüm var idi. Bu da Arifə acıq gəlir, təbii ki, Ariflə Vasif arasında orada mübahisə olur və bir-birlərinə silah çəkirlər. Arif orada Vasifi vurur. Vasifi vurduqdan sonra onun qardaşı, yəni İblis deyir ki, bu deyir Vasif Rəna Vasifin adını deyir. Ondan sonra ə, Arif Təəccüblənir ki, bu vasifdir. İblis də deyir ki, hə, sənin bu qardaşın vasifdir. Ondan sonra Arif pis olur və özünü öldürmək istəyir. Yəni intihara cəhd edir. 4. Bu da sondadır. 2 3 1 5 4 E variantıdır. Əslində, yəni bu izah olması üçün uzun danışdım da deməyin nə müəllim, içində gəl danışdınız. Sadəcə yəni bunu E variantı da deyib keçə bilərdim. Amma izah etdim deyə biraz uzun ola bilər. Nümunədə işlənmiş bədii təsir vasitələrini müəyyən edin. 75-ci sual. Bağır, təsvir vasitəsi deyirsə, siz görün ifadə vasitəsi varsa çıxın. Baxın, bədii təzad ifadə vasitəsidir. Rahat şəkildə 4-ü çıxdım mən variantlardan. Bildim ki, nə C variantı nədir? Çünki məndən təsvir vasitəsi istəyirik və yaxud yaza bilərdik ki, məcaz. İfadə vasitəsi istəmir, çünki yox. Xəzər öz dilində alqışlar deyil. Xəzər alqış deyə bilməz. İnsan alqış deyə bilər. Xəzərin alqış deməsi artıq bu metafordur. Yəni insana məxsus xüsusiyyət Xəzərin üzərinə köçürülübdü. Demə metafor var. 3 var. Sahil bərbəzəkli bahar kimidir. Şah, e, sahili bahara bənzədir, düzdür? Timi qoşması ilə bahara bənzidir. Təşbih var. 2. Bugünkü şüarlar təzə bir şeir. Şeirlər bir odlu şüar kimidir. Odlu şüar epitet. E, Şeiri də şüara bənzətmək olur təşbih yenə. 1 2 3. Cavab olur A variantı. İsmail Şıxlının Namət Güləsə hekayəsinə əsasən cədvəldəki uyğunluğu müəyyən edən yenə səbəb nəticə ilə qəlib bir cədvəldir. Baxaq, Mürşid Qaçaq Kərämin dəstəsindən qovulur. Səbəbi nə idi? Çünki Niftalı Çoxanı arxadan vurur. Niftalı Çoxan köxa, Niftalı Çoxanə gəzəblənən Mürşid onu güllə ilə arxadan vurur. Aha, nəticəsində də Niftalı Çoxanə qeyd edir ki, Kərämə, sənin dəstənə də yeni qoşulan varmı? Satqın? Bu da bilir Kərämi deyir və Kərämi silahlarını filan qoyur, qovur. Daha sonra be variantında deyir ki, qaçaq kəran Mürşidin hökumətin icazəsi oldu. Bu səhv fikirdir. Mürşid ilə dəstədəki qaçaqlar arasında mübahisə yaranır. Bu da səhv fikirdir. Başqa səbəb kimi ikinci də verir ki, Mürşid arvadını incitdiyinə görə, ailəsinə baxmadığına görə Niftəqəxonu cəzalandırır. Nəticədə də e, Mürşid ailəsini də götürüb kəndi tərk edir. Yox, ailəsini götürmür, özü gedir. Ona görə iki səhv fikirdir. Mürşid ondan haif alacağını bildirir. Bəli, haif alacağını bildirir. Demək 2B variantıdır. 1A, 2B variantı. O da olur A variantı. Yəni e, belə deyim də onu incitdiyi üçün ondan haif alacağını bildirir. C-də deyicə Məşhəd qaçaq kərəmdən neftəçi xohanı cəzalandırmasına xəlic edir. Baxın orada bir məqam var ki, e, orada neftəçi xoha Kərəmdən soruşur ki, sənin dəstənə yeni bir adam gəlib və filan. Və görürsüz hələ orada yəni Kəram bilmir də axı bunların arasında nə səvar. Yesaydı digərdi da səndən hə davət olan birə gəldirdi. Bilmir. Demə C variantı da həmin fikri təksib edir. Çağ olur 1A, 2B. Rahat bir sual idi. Rəsul Uzanın Qızıl Gül olmaydı poemasında Nikolay Mishfigovrazın səciyləndirən fikirlər sırasında verilə bilməz. Həyat yoldaşını bütün qəlbiylə sevir dilbər xanım. Düzdür? xalqına bağlıdır, xalqına bağlı olduğu elə şeirlərindən bəlli idi. Onu aldatmaq mümkündür. Bəzən deyir, "Yo, bu səf fikirdir, mümkünsüzdür." deyir. Əslində deyir, "Mümkündür." deyir. Bəzən də deyir, "Çox saf olur, yəni hər şeyə inanır." Ona görə 3 verilə bilməz deyir. Üç səf fikirdir. Dostluqda sadiqlik və səmimiddir. Bu yəni elə Vital Mesfikner Rəsuluzanın dostluğuna söhbət edir. Sadiq deyir, doğru fikirdir. Çövrəliyi təbiətindən yaddır. Qeyd etdiyim kimi deyir, bəzən uşaq kimi deyir, çövrək olur. Ona görə e, yaddır fikiri səftdir. Bəzən deyir, çox əsəbi olur. Bu da var hətta. Səbrlidir, heç vaxt təmkinini pozmur. Ayisa bax elə indi dediyim ki, bəzən deyir, çox səbirsiz olur, əsəbi olur. Bəzən də deyir, yəni də çox çövrək olur. Ona görə 3 5 6 ona aid xüsusiyyət olur C variantı. Və bu biraz yəni diqqət etməmsə sizə çətin gələ bilər, amma yəni belə şeylərə diqqət edin, ə, əsərin özündə də var. Krikuun hə, proqram əsasında ə, belə deyim, tətbiq olunmuş, tərtib olunmuş daha doğrusu kitabımızda var. Orda qeyd edilir ki, hamıdan sadə idi, hamıdan açıq ürək idi, uşaq kimidir, inanan idi, yetim kimidir, çövrək idi. Dilində də deyir çox zaman acığı, qəzəbi, ə sonra deyir həm bədəndən zəyif idi, həm də deyir xeyli əsəbi. Görürsüz mə balaca bir məqamda orada qeyd edib açıq ürəkli, uşaq kimi inanan, kövrək, qəzəbli, zəyif və xeyli əsəbi olduğu qeyd edilirlər. 3 5 6. Sonra baxaq 78-ci suala. Uyğunluğu müəyyən edin. Bu qocaman sal qaya, mətin qaya, lal qaya. Mətin qaya, lal qaya. Yəni lal qaya lal, mətin ola bilməz. Necə qaya mətin, necə qaya lal? Görürsüz bədii təyindir. Epitetdir. Epitet də D variantındadır. 1-ə D. O şeiri ilə 5C il bütün şərqə dərs deyib özcə məktəb yaratdı. Bütün şərqdəçilərə. Bunu metonimiya, metafor izahında kanalımızda qeyd etmişik. Şərqə yox, şərqdəçilərə. Burda olur metonimiya C variantı. Daha sonra hirsindən partlayıb meşədə cırnar e, yovşan yetim kimi görünür mənə. E, demək, narın hirsindən partlaması metafordur, yəni insana məxsus xüsusiyyət narın üzərinə köçürülüb. Bura A yazdıq. Bir də yovşan yetim kimi görünür mənə, bənzətmə olduğuna görə də olacaq təşbih. 1D 2C 3T A n A n Y Vaxtıri hansına dey? C variantına uyğundur. Sonra çoroğlu ilə bağlı çoroğunun qolları verilibdi. Durnateli çoroğlu ilə bolub idi. Durnatın etməyi. Xoca Əzizin səyin nəticəsində çoroğlunun özdərlərini əsirlikdən qurtarmasına imkan yarandı. Çünki çoroğlunun dəriləri durnateli dayıcan gedəndə orada durna oğuluyurlar, yolulurlar, yerlər, içirlər, yatırlar. Ondan sonra ə, yəni Aslan bənada, Aslan paşa adamları gəlir və bular atsız olduğu üçün, yəni belə deyim də, hazırsız olduğu üçün tutulurlar və paşağın adamları bunları aparır. Ondan sonra bunları astırmaq əmri verilir və bunların adları olur ki, qrad da bunların içərisində idi. Qradda özün belə deyim də çox Necə deyim, çox bilmiş at olur da özün türkçülüyə vurur, deyək ki bu at zəif qaçır, belə filan. Paşa bu atı bəyənmir və elə o xəbər gətirən elçiyə verir bu atı. On da xətrinə deyir: "Xoca Əziz də tacir-tüccar deyir, ilanı yuvasından çıxardır. Tacir olduğu üçün onu dilə tutur və qratı ələ keçirir. Qratı ələ keçirəndən sonra da özün qrata o ə, yapışqan nədir, onu əridib tökür qratın üstünə, özü də oturur ordakı qratdır, möhkəm qaçanda yığılmasın. Özün çəllə belə yetirir və ə dəmitələlərin öz icidlərinin tutulduğunu bildirir. Ona görə Xoca Əzizin sayı nəticəsində Küroğlu da qayıdır öz dəlilləri ilə birlikdə tutulan dəlilləri Eyvaz da dəmircə oldu, Bəllə Əhməd də fəlsə edir. Birə aiddir, a, bir a da. Gizir oğlu Mustafa bəyində icidliyindən bəhs olunur. Elə həmin durna tele qolundadır ki, bu qolda Yen yəni, Çoroğlu öz dəylləri ilə birlikdə səfələri meydanın hər tərəfinə Çiroz oğlu Mustafa bəy də görür ki, deyir, "Əgər burdan deyə qalib olmasalar, mən onlara kömək eləyəcəm, deyir Çoroğlu dəstəsinə kömək eləyəcəm." Qıraxdan baxırdı. Və deyir, sonra Çoroğlu ilə deyir, "Mən özüm ə, döyüşəcəm." Yəni bir nəfər içimizdən də, ikimizdən biridir, icid kimi çıxmalıdır. Ondan sonra Çoroğlu ilə də döyüşürlər, amma ə, yəni çox da məğlub olmurlar da, ikisi də bir-birinə yığır əslində Çörəoğlu biraz üstün olur. Amma sonra da görüşürlər, ayrılırlar. On da deyicə də Cizrəoğlu Mustafa bəy Çörəoğlunun yanına, yəni Çanlı belə öz yanındakılarla, yəni öz icidləri ilə birlikdə gəlir. Həmin ə, qolun izahında qeyd eləmişik. Yenə bu da Durunateli qoluna aiddir. Çörəoğlunu məğlub etmək üçün Çanlı belə üç tərəfdən qoşun göndərilməsini planlaşdırır. Bu Çörəoğlu ilə Bolubəy qolunda idi. Yəni ikinci oxumuzuz Xəstəli Həsən idi, Bolubəy idi. 2C variantı. Hətta Bolubəydir özü ilə Mehdər Murtuzlu Qəcər aldı. Bunları götürürsüz ki, çanlı belə hakimdilər. Biri güclüdür, biri də çanlı belə hakimdir. Çoroğluun Bolubəy Çoroğluun Bolubəyə sadan Mehdər Murtuzun canı bağışlanır. Bu aiddir yenə Çoroğlu ilə Bolubəy qolunda. Adından da göründüyü kimi sizi çətinliyə salmaq istəmiyiblər. Mehdər Murtuz çünki illərlə Koroğluya mehdərlik etmişdi. Koroğlu ilqıç olma Koroğluya ilqıç olma təklif edilir. Bu da düratın içməyi qolundadı. Qaraxan e, demək Koroğlunun e, belə deyim adlarını, ilxını görür və öz irqsına qatır və onlara demə həmin o ilxiya baxacaq adama ilxıç axtarır. Koroğlu da ilxıç qismində Qaraxanın qarşısına çıxır və burda Koroğluya ilqıç olma təklifini Qaraxan verir. 1 A B 2 C D 3 də E variantı. O da olur D. Doğru yazıbdı. Kim yazıbsa burda. Sonra baxaq 80-ci suala. Demək, e, Leyven diaqramına əsasən düzgün fitirləri müəyyən edin. Çınar ömrü və ağac. Çınar ömrü lirik nöqtədədir. Ağac təmsildir, epik nöqtədədir. Lirik nöqtədədir çınar ömrü. Yalnızsa saxlayın sərbəst şeirdir. Sərbəst şeirin izahında da biz qruplarımız içinde demişik. Demə yadınıza saxlayın ki, həm çarpaz qafiyələnmə olur, həm də dalbadal qafiyələnmə olur. Siz bunu Çinar ömründə də görə bilərsiniz. Çarpaz və dalbadal yəni qafiyələnmə var. Bir düz fikirdir. Lirik növdə olmasa da doğru fikirdir. Həyat təsirlətdirmə məzulu təhcədən istifadə edilib. Çinar əmimdən nə qədər yəni biz göstərdiyimiz süjetə malik olsa da, amma təhcə deyil axı tərənnümdür. Təhcə epik növdür. Bu lirik növdür. Bu epik növdür. Ona görə 3 burada yazılmalı idi. 3 səhv fikirdir. Bədii gülüşdən istifadə edib 4 düzdür. Çünki təmsil nümunəsidir. Təmsildə də bədii gülüş olur. Bədii gülüşün 2 forması var: yumoristik gülüş, satirik gülüş. Burada da məhz satirik gülüşdən istifadə edilibdi. Ağacın, yəni ilan orada müdrəklik rolundadır və belə deyim də ağaca necə ə, necə deyim, ağac özün ə, necə xud, xudpərəst olduğunu orada başa salır ağaca və ağaca sanki satirik bir gülüş ə, orada ə, Satrik gülüş, belə deyim, hədəfi də ağac orda. Düzdür, gənc ağac. Çünki qocalara yaxşı baxmır. Sanki qocalar bunun üstünü örtüb də bu boy ata bilmir. Obrazın simvollaşdırılmasına müraciət edilmişdir. Baxın, burada ağac obrazı, burada da çınar ömrü, yəni çınar obrazı bir simvoldur. Düzdür? Ona görə bu fikir ortaqdır. Beş burada yazılmalı idi. Ortada təkcə birinin altında yazılmalı deyil. Doğru fikir olur 1, 2, 4, o da olur D variantı. Sora. Cəfər Cabbarın Okteyloğlu əsərinə əsasən klasteri tamamlayabilən fikirləri müəyyən edin. 81-ci sualdır. Baxaq. Yaxınlaşdıraq görək. Ha. Hə, Oktay yaşadığı mühitin qurbanı olur. Daha sonra yalanı və, və yalan və sönülüyü, həqiqət axtarışı və həqiqətsizliyə nifət onun şuurunda ziddiyyətin yaranmasına səbəb olur. Düzdür. Hətta, yəni bu necə düzdür? Çünki Filancizlə bir-birlərini sevdiyini etiraf edirlər. Yəni Filanciz bunu etiraf edir. Oktay da ondan sonra sevgisini etiraf edir. Amma Aslanbəy Oktayı çağırandan sonra frəngizi belə deyim də öyrədəndən sonra frəngiz məcbur qalıb Oktayı sevmədiyini, yəni bir aktyor kimi onu sevdiyini deyəndə Oktay elə bir yıxılır. Yəni necə yıxılar? Sanki elə bir Oktayə bir zərbə vurdun. Və Oktay bundan sonra yalanan nifrət edir, süniliyə nifrət edir. Hətta, yəni qubernator təhqir etdiyinə görə Aslanbəy bunu çatdırır və sürgünə göndərilsə də ə Türkiyədən, oradan da Sivrək 2 dəfə Surğunda göndəril. Hətta. Orda Surğunda olarkən də Oktay heç özün, ə, necə deyim, heç özünə ə, görə olmur da. Yəni ə, belə deyim, hətta orada Türkiyələrdə deyirlər, qazino, nə bilim, kafe kimi bir yerlər olur da, restoran kimi. Orda olanda ə, taxtadan divarlar olur. Ona belə, yəni Oktay əlin vurur, ona belə əsəbləşir ki, bu da süynidir deyir. Yəni bu süynilik olmalı deyil. Ə, hər şeyə yenə yəni, reaksiya verirdi. Yəni sünlülük yalandan nifrət edirdi. Bu artıq oqdur, yəni frəngizin hərəkəti oqdur, sanki bir zərbə kimi olmuşdu. Frangizin xəyanətindən sonra ondan intiqam alacağı günü səbəb. Bax, Frangizin xəyanəti dırnaq içərisindədir. Görürsüz, həqiqətən də istəmədən etmişdir. Yəni bu Frangizi günahlandırmır orada. Amma ondan intiqam almağı da düşünmür axı. Heç Oqta Frangizə görə qayıtmamışdı axora. Sadəcə Frangizi, yəni sonu görürsüz romantik metoddur. Frangizi sanki bu insanların əlindən qurtarıb rahat həyata göndərmək istirdi. O intiqam almaq istəmir də axı ondan. Ona görə iki səf fitirdi, içini çıxdıq. Çünki Frangizi hələ də sevir də. Bu yazı xalqı tək buraxıb qaçmağa özünə layiq bilmir, düzdür. Yəni xalqın arxasında durur, yanında durmağa çalışır, teatr yaratmaq istəyir. Yalnız əsərin sonunda qətiyyətli addım atır, səhnəyə çıxmağa qərar verir. Bu frəngizə aid fikirdir. 4 Dörd səhfdir. 4-də də çıxırı variantlardan. Və salam variantımız çıxdı. Qohum əqrəbə ondan üz çevirdiyinə görə ruhdan düşür. O, məsələn, əmsi öz qızını verməkdən imtina edir. Hətta anasının vacisinin yanına getmir. Yəni Bu onun üçün, e, belə deyəndə, əhəmiyyət kəsb eləmir. O Qutay üçün, Oqtay xalqını düşünürdü. Yəni deyir, anam, bacım, onlar bir nəfərdilər, amma deyir, xalqım çoxdur, mən xalqım üçün çalışıram, deyir. Ona görə 5-də səhv fikirdir. Doğru cavab 1 və 3. Davam eləyirik. 82-ci sual. İsmail Çıxlının Dəlik Tür və Əliyas Əfəndiyevin Xuşidvanın Atavan əsərləri ilə bağlı ortaq cəhətləri müəyyən edin həm dəlik kür əsəri, həm də İlyas Əfəndiyevin Xurşidvanın Natavan əsəri diqqətli olun Demək, bir də de nədir? Azərbaycanın birliyi və bütövlüyü məsələsinin əks olunması bu Xurşidvanın Natavan əsərindədir ki, Cənubi və Şimali Azərbaycanın bir olması məsələsi. Amma dəli türdə 19-cu əsrin ikinci yarısında Azərbaycan kəndində cəryyan edən yeni hadisələrdən, xarici müstəmləkətçilik siyasətindən danışılır. Ona görə bir aiddir Xurşidvanın Natavan əsərinə. Mərifətçi obrazlarının təqdim edilməsi bu hər ikisində var. Dəli türdə Əşrəf idi ə müəllim idi. Xurşidvanın Natəvan əsərində məsələn Seyid Hüseyn özü, yəni oxumuşdur, maarifçi obrazı da yəni, müəllim kimi çıxır. İçində də var ki, götürə bilərik. Paşlaşdırma siyasətini Azərbaycanlılar üçün səadət hesab edən obrazın olması, bu Məlik Çildövləyə aiddir. Yəni bu da aiddir təkcə Xurşidvanın Natəvan əsərinə. Yenliyə qarşı çıxan ruhani obrazın olması, bu e, Molla Molla Sadiq obrazı idi. Molla Sadiq yəni e, belə deyim, Dəli Kür əsərindədir, Dəli Kür. Ona görə 4-də çıxdıq. Nəsrlə yazılması, hər iki əsər nəsrlə yazılıbdır. Xüsudbana Nativan əsəri drama əsəridir, Dəli Kürdə romandır. Hər ikisi amma nəsrlə yazılıbdır. Ona görə 5 də düzdür. 2 5 C variantı. Demək, 83-cü sualda nə deyir? Mirzə Əkbər Sabirin 8-ci şeiri ilə bağlı doğru fikirləri müəyyən edin deyir e, mülkədər obrazının daxili aləmi ikinciyə münasibəti onun öz diliylə açılır baxın orada öz diliylə yəni öz öz diliylə özünü tənqid edir də deyir sözü açma mənə çox çalışıb az yeməyindən canın bacəhənnəm ki ölürsən deməyindən mən gözləmənəm buğda çıxar ver bəbəyindən çətik də gətir arpa da buğda da əkinci yoxsa soyaram la e, dərini ada əkinci sonra deyir ki ə öyləşməmsən ətyağa dünyada əkinçə heyvan kimi ömrə eləmsən sadə əkinçə görürsüz yəni özünün necə ə, bir insan olduğunu öz diliylə özü bəlli edir özü yəni de, tipin öz diliylən özünə tənqid var bir düz fikirdir doğru fikirdirsə biri götürəcək burada səf götürəcək lar. Əkinci öz hüququnu müdafiəyə qalxdığı üçün mülkədarın hiddətinə düşdülər. Diqqətli olun. Burada siz görürsüzmü? Əkinci desin ki, ay mən bu qədər istəyirəm, mənim niyə pulum azdı, niyə bunu verib? Elə bir şey yoxdur axı. Burada sadəcə mülkədar özün başdır, öz öz dilinə özün tənqid edir. Yazıq Əkinci bu da buna, yəni orada öz hüququnu necə müdafiə edib? Nə deyib ki? Çünki əvvəlim necə başlayıb? Məzlumluq edib başlama fəryadı. Əkinci bəlkə də Əkinci yazığı gəlib deyib ki, bəs məsələn qar yağıbdı, yağış yağıbdı belə olubsa da, yəni Əkin yaxşı olmayııbdı. Bunu deyib o da deyir məzlumluq edib. Əgər ə, öz haq haqqının müdafiə eləsəydi, o deyərdi ki, mənim sözümdən çıxma belə filan, elə deyərdi. Ona görə iki səhv fikirdir. Mülkədarla Əkinçinin dialoqundan Əkinçinin yalvaşdığına heç bir yer qoyulmadığı aydın olur. Baxın, abituriyentlərimiz olsun. Əziz müəllimləri Burda dialoq yoxdur axı. Bizə dialoq təqdim olunmur. Tək mülkədarın nitqi təqdim olunur bizə. Ona görə 3 də səfirdə diqqətli olun. Əkilçinin təbii fəlakətlərlə bağlı düşdüyü çətinlik onun dili ilə mülkədarə çatdırılır. Əkilçinin diliylə deyil, mülkədarın öz diliylə də deyir, xoş keçmədi il törllüyə dehqana nə borcun yağmadı yağış bitmədi bir danənə nə borcun əsti qara yet çəltiyə bostanına nə borcun getdi mənə nə fəaləliyin badı əkincə lağ lağ danışıb başlanı fəryad əkincə yağış yağmadı qara yeləsidir bu mənim bunu mülkədar özü deyir əkincə demir ki bu da səhvdir Mülçədarın danışığından kəndlini insan yerinə belə qoymadığı məlum olur. Bəli, bu düzdür. Məsələn, orada deyir ki, e, daş deyir, cücü baba sən buğdanı ver, darı yeyirsən. Su olmasa qışda əridib qarı yeyirsən. Daşdan yumşaq zəhr nədir? Marı yeyirsən. Öyrəşməmsən ət yağa dünyada əkincə heyvan kimi ömr eləməsən sadə əkincə. O da olur. Demək, düzdür. Amma deyir, lakin mənim olub insanlıq vəzimədarım. Görürsüz? 1 və 5 də doğru cavab. 1 və 5 götürmüsünüzsə əla. 3 Nə vaadəsə fikirdir. Baxaq növbəti suala. Cədvələ əsasən Mircəlalalın Açıq kitab əsəri ilə bağlı doğru fikirləri müəyyənləşdirin. Gəldiyi evin ətrafdakı insanlara demək münasibəti. Ətrafdakı insanların gəldiyi və münasibətidir. Baxaq. Rübabəni öz briqadasında görmək istəyir Gəldiyi. Bəli, onun üçün də yazıq ə, Vahidin baş rolunu oynatır. Əbələdimdə Qoymur Universitetdə təhsil alır, onun arxevini araşdırır. Səddərzadə ilə dostluq münasibətləri qurur. Yanlış fikirdir. Hətta Səddərzadə yəni bunu bilir. Əsərin özünü oxusanız görəcəksiniz. Çox məlumat vermək istəmirəm. Gəldiyev gəl, haqqında, Gəldiyevin yeni qarasına danışır bilmək. Vahidi özünə ən böyük rəqib hesab edir. Bu düz fikirdir. Tələbənin düşməni sayılır Gəldiyev ətrafdakı insanlar təbii ki, yəni tələbənin düşməni sayırdılar. Elə rübabəyə vahid olan münasibətində Poladov onun layihəsi ilə tanış olduğunu və bəyəndiyini bildirir. Onun layihəsi bəyənilmir. Hətta təəccüb elirlər ki, yəni biz rəy layihəsini oxumuşduq, bəyənilməmişdi. Necə o biri qalib olub? Verdiyev tələbə və müəllim heyətini aldatdığı üçün onun üstdən xaric olmaması haqqını əmr verir. Verdiyevi, Verdiyev yox, komissiya heyəti gəlir, o zaman məlum olur. 1 3 4 Əhməd Cavadın Səsli Qız poemasında toxunulan məsələlərə aid deyil 85-ci sual baxaq. Azad, azad yaşamağın ölkə və vətəndaş üçün hər şeydən vacib olması Səsli Qızın əsərlik kanalımızda var. Buna da toxulmuşuq. Yəni əsas məsələ nə idi? İnsanlar azad yaşamaq istəyirdi və bu azad yaşamaq ölkə və vətəndaş üçün hər şeydən vacib idi. Ona görə də insanlar ölkəsinin azadlığı üçün üsyan qaldırırlar. Sara, yəni xan, belə deyim də de, şahı öldürəndən sonra üsyan qalxır. Düzdür. Rus tsaristlərinin müstəmləkətçiliyi siyasəti səsi qız Sovet dövründə yazılıbdı. Rus tsaristliyi isə Xədicəyə qədərdir, düzdür? Xədicəyə qədərdir. Ona görə e, Rus tsaristliyi deyildi, burada Sovet, e, belə deyim də imperiyasının, Sovet, e, Sovetin tərkibində idi. O zaman Sovetin müstəmləkətçiliyi siyasəti bir növ e, tənqid edildilər də. Ona görə 2 səf fikirdir. Çünki Rus tsaristliyi özü başı salmışdı. E, yəni e, necə deyək Azərbaycan şimala-cənuba bölünəndən sonra 1828-dən müqavilədən sonra 1917. 1828-1917-ci illəri əhatə edirsə, səslik qız əsərdə hər dəsə 1928-də yazılıb. Yəni Sovet dövründə görün, Çarizm hara, Sovet dövrü hara. Ona görə uyğun deyil bu. İki səhifədə istilachlara dərin nifrət, yəni işğalçılara dərin nifrət var. Amansız repressiya dövrünün e əibecəlikləri Repressiya dövrün müşfiqin dövrüdür. Burada hələ ki, yəni burada necə deyim, Səsli qız əsərində düzdür, Əhməd Cavadın da repressiya dövründədir. Amma Səsli qız əsərində o təsvir olunmayıbdı. Amansız repressiya dövrünün əybəcəlikləri Müşfiq ilə bağlı yazılan, yəni Qızıl gül olmayadət əsərində bunu demək istəyirəm. Səsli qızlar repressiyadan bəhs etmir. Yəni hələ ki o dövrdə repressiya o vaxt Səsli qız yaz yazılanda repressiya yox idi. Ona görə götürmürük. Dörddə səhvdir. Doğma yurda sevdiyi, e, demək bu düz fikirdir. Əks olunubdur. 2 ilə 4 əks olunmuyubdur. 2 və 4 yazmısınızsa, afərin sizə. Ernest Hemingway bu adı deyəndə həmişə Natik müəllim deyir, e, Huawei dinə də telefon deyir, həmişə o yadına düşür. Ernest Hemingway-in qoca və dəniz əsərində hansı fikirlər əksini tapmışdı? 86-cı sual. Artıq yorulmuşuq deyəsən ə məqsədə doğru yola tək çıxmaq uğursuzluğa aparır bax bu səhv fikirdir əslində orada qocanın əzmi bizə çatdırılmaq istəyir yəziq qoca nə edirsən ki yenə yəni, uğursuzluq deyəndə Augustusluq demək sayılmaz axı. O həqiqətən də yenə yəni, o əzimlə o balığı tutur, mübarizə aparır, yenə yəni də sümüyünü də olsa gətirib çatdırır. Loğallıq görəndə bununla barışmaqda müdrəklikdə belə bir fikir yoxdur. Qoca balıqçı böyük iradə, tükenməz səbir sahibidir. Bax, əsas çatdırmaq istəyən, fit çatdırmaq istədikləri fikirdir budur. Yəni bu fikirlər öz əçincini tapıb. Maddi yoxsulluq mənəvi puçluğa aparır, belə bir şey yoxdur. Zəngin mənəviyyat, mübarizə əzmi uğurun əsasıdır. Bəli. Yəni belə deyim də Qoca dəniz əsərində bizə Qocanın mübarizliyi, Qocanın əzmi, Qocanın belə deyim də səbri, gücü, qüvvəti ə e, nə qədə balıq e, ovuna tutmağa çalışsa da ovuna balıq gəlməməsi, amma yenə də qocanın dənizi sevməsi, dənizi lənətlənməz lənətlənməməsi, dənizi sevməsi, mübarizə aparması bu bizə çatdırılır. Bu qocanın əzmi bizə çatdırılır. Burada, yəni belə deyim də, mənəvi putsuzluqdur, oğursuzluq. Bular çatdırılmır axı əsas bizə, düzdür? 3-5 bir növ tərbiyəvi bir əsərdir. Nurəddin hekayəsi demə olar ki, həm miqdə, həm də dimdə toxunan əsərlərdəndir. Hətta sınaqlar da toxunurlar. Dimin də, tənin də sınağında. Əmrəslanla Gülpəri, ə, demək, Gülpəri bilirsiniz, Nürəddinin analığı idi. Əmrəslan da Gülpəri, Gülpərin həmsöhlü idi. Ona edilən yaşlılığın əvəzini ödəməyə çalışır. Nə Əmrəslana aiddir, nə Gülpəriyə aiddir bu. Ona görə bu fikir səhvdir. Orda Nürəddinə övladlığığa götürülür. Bax o insanlara aiddir. Qulduruluq etdiyinə görə tutulub asılır. Bu Əmrəslana aiddir. Sonda bunu Gülpəri, yəni peşman halda Nürəddin onu evlərinə gətirəndə diləncili diləncili yedi. Gülpəri pis vəziddə qalır. Onda evlərinə gətirəndə Gülpəri deyicə Əmrəslan da deyir: "Var yoxumu, yəni, əlimdən alandan sonra quldur dəstəsinə qoşulur. Orda da oğurluq etdikdən sonra ə, tutulub, demək, asılır. Birə B uyğundur, düz yazıbdı kimdirsə. Ömrün, ömrünün bir hissəsi də dirənciliklə keçirir. Cülpəri Əmraslan onun var yoxunu əlindən alandan sonra, yəni əlində olan pulu, sərvətini əlindən alandan sonra onu da qovur və Gülpəri pulsuz, parasız qalır, dilənçilik edir ki, onu da Nürəddin tapıb gətirir evlərinə. 2C Nürəddini zəhərləməyi təklif edir. Əmrəstan orada deyir ki, gəl bunu deyir zəhərləyək. Yazıq Nürəddin deyə bilər ki, Gülpərinin atasını nəzərdə tuturlar. Sonradan deyir ki, onsuz da Nürəddin deyir ə e, kim axtaracaq ki Nürəddin ondan sonra bilir ki bunu zəhərləməisdi. Sonra deyir ki hətta deyir çağırarıq quyudan deyir su çəkəndə İtaliyəliləri yıxlar quyuya. Əvvəl zəhərləmək məsələsi, sonra quyu məsələsini deyir. Demək D variantı da Əmrəslana aiddir. Əməllərindən peşman olur. Sonda Gülpəri öz etdiyi əməllərindən peşman olur Nürəddin onu gətirəndə. 1 B D 2 C E Sonra e, suallarımız, yəni qapalı suallarımız bitdi. Burada bir dənə açıq sual var. Mətni oxumağı düşünmürəm. Səbəb odur ki, e, çünki mətində 88, 80, 88, 90-cı suallar sırf mətninə aiddir ki, bu da sizin əsas cavab kartınızda, orada qrafikdə qeyd edilməlidir. Yəni bu 88, 89-u biz görmürük. Bax deyir ki, partiya səsində cədvəli tamamlayın hansı cədvəl cədvəl sizin əsas o kağızınızda cavab variantınızcı o da bizim əlimizə çatmır ona görə bu sual əfəsdar olsun ki cavablandıra bilməyəcək burada da deyir ki cədvəli doldurun hansı cədvəl? Demək sizin orada cavab kağızınızda cədvəl var imiş ki, bu bizim əlimizə tam gəlib çatmıyor. Sadəcə 89-cu suala cavab verək. 89-cu sualda deyir ki, üzərində rəqəm yazılmış cümlələrdə hansı bədii təsir ifadə vasitələri işlənmişdir? Baxaq. Dəyər gecədən xeyli keçmiş, şəhərin gündüzcü, səscü, kəsilmiş, xoşçü hər tərəfi bürümüş Tehran yatırdı. Tehran, yəni şəhər yata bilməz axı, Tehrandakılar, Tehranda yaşayanlar yata bilər. Burda metonimiyadır metonimiya. Yazırsız birə metonimiya, 2. Şəhərin aşağı məhəlləsində darısqal palçıq evlər bir-birinin böyrünə qısılmışdı. Evlər qsıla bilməz, insan bir-birinin böyrünə qıslar. Insana məxpusiyyət evin üzərinə köçürülübdü. Bu da metafordur. Sonra 3 var burada. Baxaq, görək burada var. Stol Stosdu fənərin işığında nə isə oxuyan, bəzən də qarşısındakı vərəqləri qaralayan Xosrovruzbə yatmır və o adamlar və onların ağır taleyi haqqında düşünürdü. Burada da heç bir bədii təsir-fayda vasitəsi yoxdur. Demək, bir metonimiya, iki metafor. Cavaba bunu yazmalı idiz. İnanıram ki, yazmısınız. Bu qədər əziz abriyentlər, hər birinizə imtahanlarda uğurlar arzu edirəm. İnşallah ki, yüksək nəticələr göstərərsiniz və sonda da İmtahanı necə yazdığınız haqqında bizə məlumat verin və bu izahdan sonra da məndə kanalımıza abunə olmağı da unutmarсыз. Bu qədər, hələlik.